Hak manam, man ladı hak, hakkı tecellasım manam, cilvesi, aynası, eksi tamaşasım manam. Duyun ey küfeliler, atmışız el fitneyesiz, elde Kur'an okuyursuz, ama yoktur haberiz. Müstefa'dan bir emanetti o Kur'an ile biz, Kur'an'ın fatihesi Sure-i İhlas'ı menem. Maide suresinin batinin manası menem. Hak menem, menledi hak, hakkı tecellası menem. Cilvesi, aynesi, eksi tamaşası menem. Oxşayıbdır məni Zəhra sinəsində böyüdüb, məni Peyğəmbəri Əkrəm nəfəsinlə isidib. Bunu mütləq babalarınız, atalarınız eşidib, Bağ-ı cənnətdir Muhammed gül-i rənası mənəm. Həq mənəm, mənlədi həq, həqqi təcəllası mənəm. İblisin səsini yayanlar mənə mövla deməsin. Nəfsi şeytana uyanlar mənə mövla deməsin. Məzlumu darda qoyanlar mənə mövla deməsin. Hansı kəs zalimə baş əyməsə mövlası mənəm. Həq mənəm, mənlədi həq, həqqi təcəllası mənəm. Kim deyir? Alilərin ötdü xilafət dövrü. Kim deyir Haşiminin getdi xilafət dövrü? Kim deyir ki, Əlinin bitdi xilafət dövrü? Kərbəlada atamın möhrü və imzası mənəm. Həq mənəm, mənlədi həq. Həqqi təcəllası mənəm. Cənnətə Adəm-i Həvva mənim eşqimlə gəlib. Xızr və Nuh ilə Yəhya mənim eşqimlə gəlib. Məryəmin bətninə İsa mənim eşqimlə gəlib. Eşq özü təqlid edibdir mənə, sevdasım mənəm. Eşq özü təqlid edibdir mənə, sevdasım mənəm. Həq mənəm, mənlədi həq, həqqi təcəllasım mənəm. Həzrət İbrahimi oddan mənim eşqim çıxarıb. Yunisi, Yusifi zülmətdə bəladan qutarıb. Dərin ümmanları Musa mənim eşqimlə yarıb. Cümlə aşiqlər üçün eşqin əlifbası mənəm. Həq mənəm, mənlədi həq, həqqi təcəllası mənəm. Cənnətin ali qatı üçün çalışar zahid olan. Amma yox ki, xəbəri əladan əlası mənəm. Rəbbidən Adəmi xəlq etmədə niyyət mən idim. Rəbbidən Adəmi xəlq etmədə niyyət mən idim. İblisi ərşü əladan eləyən rədd mən idim. Adəmə səcdə edilməkdə də məqsəd mən idim. Adəmə səcdə edilməkdə də məqsəd mən idim. Ərşidə ilk ayıran həqq ilə xənnası mənəm. Həq mənəm, mənlədi həq, həqqi təcəllası mənəm. Üstümə çəksə də 100.000 belə iblis qoşunu. Üstümə çəksə də 100.000 belə iblis qoşunu. Olacaqdır Yezidin cəngidə müflis qoşunu. Və budur. Mən yenə meydandayam, ey pis qoşunu, həq mənəm, mənlədi həq, həqqi təcəllası mənəm, cilvəsi, aynəsi, əksi təmaşası mənəm. Ya Ali Mədəd. Evet, saygıdeğer 14 TV izleyicileri, bir Gülistan özel programında sizlerin huzurundayız. Gördüğünüz üzere konuklarımız, kardeş ülke, Can Azerbaycan'dan, İlki Aşkın Fateh çok güzel bir şiirini dinlediniz. İmam Hüseyin Aleyhisselam'la ilgili.
Hoş geldiniz, sefalar getirdiniz. Bir diğeri Şehriyar Mecidi, o da Moskova'dan katıldı programımıza. Moskova'dan geldi. Siz de hoş geldiniz, sefalar getirdiniz. Evet, bugün Şah-ı Velayet, Resul-i Ekrem'in hak vasisi, kardeşi, Betül-ü Zehra'nın eşi, 11 imam babası, Ali el-Murtaza'nın mübarek viladeti. Bu viladeti başta Kur'an'ın nefsi dediği Resul-ü Kibriya'ya, sonra alemlerin kadınlarının hanımefendisi Betül-ü Zehra'ya, evlatlarına, evlatları içerisinde özellikle sahib-i zaman İmam Mehdi Aleyhisselam'a, aziz rehberimize, müştehitlerimize, hocalarımıza, seyitlerimize, alimlerimize, Ali aşıklarına ve ümmeti Muhammed'e tebrik arz ediyoruz. Bayramınız mübarek, gözleriniz aydın olsun. Evet, Kabe'nin evinde hiç kimseye nasip olmayan bir viladet ve Ali gözlerini açtı dünyaya. Bugün İmam Ali'yi konuşacağız. Şairlerin dilinde, konuklarımızın ikisi de şair. Şairlerin dilinde, yani şiir dilinde İmam Ali'yi anlatmaya çalışacağız. Konuklarımız Azerbaycanlı olunca biz her zaman da söylüyoruz, sözde değil, özde diyoruz bunu. İki devlet, tek millet. Tekrar tekrar Karabağ olaylarında Azerbaycan'ın yanında olduğumuzu, Azerbaycan'ın hissettiği her şeyi yüreğimizde hissettiğimizi, o şehitlerin acısını kendi askerlerimizin şehit olduğu acıyla eşdeğer tuttuğumuzu ve bu haklı davasında Azerbaycan'ın hemen yanında olduğumuzu tekrar hatırlatıyor. Şehitlere Allah'tan rahmet, ailelerine başsağlığı diliyoruz. Evet, Azerbaycanlısınız. Yıllardır içimizde bir yara. Karabağ, herhalde Savunma Bakanlığı söyledi. Çok güzel söyledi. Biz orada tatbikat yapıyoruz. Peki ölen Ermeniler dediler. Dedi ki biz toprağımızda tatbikat yapıyoruz. Onların bizim toprağımızda ne işi var? Evet, hakikaten tabii. Onların orada ne işi var? Neler diyeceksiniz Karabağ olayıyla ilgili? Ben önce bütün kardeş Türkiye'ye ve bizi izleyen ne kadar Ehl-i Beyt sevdalısı, Türkler ya gayri milletler var, hamısına Allah'ın salamı olsun diyorum. Biz bu olaylarda Türkiye'nin büyük desteğini hemşe görmüşük azaldan. İndi de görürük. Zaten biz bir ayağımız büdrediğinde bir büyük kardeş kimi düşünürük ki bizim arkamızda Türkiye var Allah'ın izniyle. Bizim peygamberimiz Ahl-i Beyt Allah var. Bizi zaten kardeş yapan da birleştiren de Allah'a, peygambere, Kur'an'ına, Ahl-i Beyt'ine olan sevdamızdır. Yani biz milletçi sözünden biraz üstün bir şeyden konuşurum ben. Evet. Ben Azerbaycan'da olurken çok hüzünlüydü her yer. Yani çok her yerde matem var. Yani milletin o acısını görmek her insanın zoruna gelir. Biz Türkiye efirlerinden, kanallarından izleyendeki Türkiye'de şehit verdiler. Biz onlara kendi şehidimiz diyoruz. Yani o cürde ben duydum ki bizim Sayın Başbakan, bizim büyüklerimiz söylediler ki Azerbaycan'dan 15 şehidimiz var. Azerbaycan'ın 15 şehidi söylemedi. Söyledi 15 şehidimiz var. Bu bize bir gurur verer. Bir ürek verer. Elə matemli, gamlı günlerde özümüzü yalnız hissetmeyiz. Dost dostun yanında olmalı. Dost dostun yanında olmalı. Evet, hızlı geçeceğiz orayı. Şehriyar'ın da gönül sözlerini alalım. Ne diyecek bu konularla ilgili? Çünkü İmam Ali'yi konuşacağız. Ben de bütün izleyicileri, sesimizi duyanları salamlayıram. Bütün Ehl-i Beyt aşıklarını, bütün Müslümanları bu güzel bayram münasibetiyle tebrik ediyorum. Allah Ali aşıklarını dünyada ve ükbada Ali'den, Ehl-i Beyt'den ayrı salmasın. Amin. Şehriyar, sen de bilirsen ki çok büyük bir şairin adını taşıyırsın. Bəli, Allah rahmet özellikle eylesin. İmam Ali konusunda biz Azerilerin iftiharıdır. Muhammed Hüseyin Şehriyar. Allah rahmet ve İmam eylesin. Ali konusunda ey Ali ey Humayi rahmet şiiri de daha üstüne şiir yazılmayıp. Elə ismini onun eşkinden vermiş. Elə Fars dilinde bir Türk'ün bu kadar mükemmel bir şiir yazması da bizim iftiharımızdır. Onun şairliğinden
En azından sana da bir kubar konmuştur. Bir zerresinin diyelim, zerresi olar. Seninle böyle hep şiire yön verelim. Seninle de bir İmam Ali ile ilgili bir şiir dinleyelim. Sonra sohbetimize devam edelim. Ya Allah. Beşer ehli elinin ismini ettikçe nida. Feyz alır göyde melekler eli zikri ile ta. Elə aldım qələmi, kaş mənə lütf eləyə xuda. Əlinin şəninə mən bir neçə misra deyərəm. Nə qədər dilim tutur söz, əlim övla deyərəm. Əlidir şahibi la, sahibi təqva deyərəm. Bizə ibrətdir bu dünyada əlinin rahi. Əlini kim tanıyırsa tanıyar Allahı. Yoxdur bənzər sənə bir qeyri ədalət şahi, səni həm düşmən ilə cəngidə əla deyərəm. Nə qədər dilim tutur söz, əli mövla deyərəm. Tut əlinin rahın mövladı əli, et qəbul. Sənə dünyada və üqbada şərafətdir bu yol. Sorsalar ki, kimə çox eşq eləyib xətmi rəsul. Həm Əli söyləyərəm, həm də ki Zəhra deyərəm. Nə qədər dilim tutur söz, Əli Mövla deyərəm. Bu qıtayı bir daha alalım, əgər mümkünsə. Baş istəyəm. Tut Əlinin rahın, Mövladı Əli et qəbul. Sənə dünyada və üqbada şərafətdir bu yol. Sorsalar ki, kimə çox eşq eləyib xətmi rəsul. Həm Əli söyləyərəm, həm də ki Zəhra deyərəm. Əlidir şahi vila, sahibi təqva deyərəm. Düşmənə ismi şərifim belə kabustur Əli. Allahın aslanı ismi sənə məxsustur Əli. Sorsalar ki, necə bir vaxtı dözüb sustu Əli. Cavabında əlidir, səbridə dərya deyərəm. Nə qədər dilim tutur söz, əli mövla deyərəm. Hər cümə gözləyirik ki, gələ o mahi liqa. Edəri şövq ilə biz canı o canana fəda. Məhdi eşqi ilə edib xaliqi subhanə dua. Gəlib etsin əlinin haqqını bərpa deyərəm. Nə qədər dilim tutur söz, əli mövla deyərəm. Əlidir şahi vila, sahibi təqva deyərəm. Çox gözəl bir şiir. Çox ağzınıza, yüreğinizə sağlıq. Allah razı olsun. Sağ evet, viladəti Ali. Azərbaycan biliyoruz, Əhl-i Beyt muhiblərinin çox fazla olduğu. 80%, %80, %90'nın Əhl-i Beyt dostu olduğunu biliyoruz. Orada öyle da bu tür programlar doğum günleri, viladetler kutlanıyor mu? Kutlanıyorsa nasıl günler, kutlanıyor? Hangi ölçüde kutlanıyor? Yani biz Ahl-i Beyt məddah olduğumuza göre siz daha iyi bilirsiniz. Biz daha iyi bilirik. Biz daha çok görürük o şeyleri. El olar ki, o Əli Mövludu günlerinde bizi bir çox yerlere çağırırlar. Çok mühteşem olar. Çok güzel olar. Çok daha səmimi ürəkdən olar. Əlinin Mövludu bizdə Azərbaycanda sanki böyük bir konsert kimi keçirirlər, böyük bir tamaşa kimi keçirirlər. Böyük şəxsiyyətlər dəvət olunur, şairlər çıxış eləyərlər və insanlar həmin günlərdə hər şeyi unudarlar, bütün qəmlərini, dərdlərini unudarlar. Böyük bir bayramdır hocam. Böyük bayramdır, Həzrət Əlinin taxta çıxan günlərdə həm ki bu yaz ərəfələri. Zaten bizim imamlardan bir kişi oldu. Yəni taxtda xilafətdə. O səbəbdən bizim ilk ümidimiz də İmam Əlidir, son ümidimiz də İmam Əli övladı, İmam Zamandır. İmam Əlinin şənində çox şeirlər deyərik biz. Yəni biz məclisə bir düyünə, toya, tədbirə, konserə başlarkən hep bizə irad tutarlar ki, siz Əlinin ismindən başlayırsınız. Biz də deyirik, biz Əlinin ətayından tutmuşuq ki, Peyğəmbərdən uzaq düşməyək. Bizi Peyğəmbərə Allaha bağlayan Əl Əlidir. Əliyə Allahın əli deyirik biz. Orada çox gözəl keçər. Kaş ki, qismət ola gələsiniz bir gün. İnşallah. İnşallah bizim mövludlarda iştirak eləyəsiniz. İnşallah. Azərbaycanda normaldır. Yəni, Əhl-i Beyt mühiblərinin olduğu bir dəvlətdə, bir şəhirdə, bu qədər Əhl-i Beyt məddahının, şairinin olduğu yerlərdə ki, bir çoğunu tanıyoruz.
Hacı Elşən Xəzəri olsun, Yaşar Cahit olsun, buradan adını veremediğim, hepsini de buradan selamlıyoruz. Bir çoxlar var, hamısına salam söyleyelim. Evet. Siz Moskova'da olursunuz. Evet. Moskova'da da bu tedbirler, bu programlar olur mu acaba? Şükür Allah'a, son zamanlar daha da güclü olur. Bundan önce de Məhərrəm aylarında Allah'ın izniyle orada əza məclislərimiz olur. Bu xanım Fatimə Zəhranın salamullah əleyha mövlud günü Moskva şəhərində möhtəşəm böyük bir mövlud keçirildi. Min nəfərdən çox qonaqlar gəlmişdi. Azərbaycandan da qonaqlar, məddahlar dəvət olunmuşdu. Yəni şükür Allah'a, Allah qismət eləyib bizə keçirə bilirik Moskvada. Çox şükür. Son yıllarda çox. Son yıllarda daha da çox orada o tədbirlər. Yəni hər ildən ilə sayı artır. Hər ildən ilə getkədə rahat olur. Dəmin şairləri sayarkən Türkiyədə çox iyi tanınan Seyid Talihi saymadıq. Onu da buradan selamlıyoruz. O seyyidimizə də buradan selam olsun ki Əhl-i Beyt yolunda zahmet çekenlerden. O hem de kardeşi. O da gelmişti bizim. Seyyid Peyman. Evet, Seyyid Peyman da. Bildiğimiz bunlar. Diğerlerini de isimleri hatırımıza gelmedi. Hepsi selamımızı kabul evet etsinler. Evet. Bize biraz İmam Ali'nin viladetinden bir kısa bahsedin dersem. Neler dersiniz? Evet, şimdi hocam ben bir şey söyleyeceğim. Ben nasip oldu geçen yıllarda Kabe'ye gittim, Mekke'ye gittim. Hacısınız yani, çok şükür. Ha, yani bu reklam şimdi çıkmasın, çok hazırlı kendine reklam yapar. Biz de öyle söylerler. Ben sosyal sayfalarımda, Instagram'da, Facebook'ta falan, ben yazmıştım ki, ben gelirim İmam Ali'nin beşiğini ziyaret etmeye. Yani tabii önce Allah'ın evi, sonra İmam Ali'nin beşiği. Yani zaten onun da herkes bilir. Yani herkesin içerisinde bir istek var. Ben hara üst tutsam, Ali eşkinden üst tutaram. Çünkü Kabe'ni de ayak üstü tutan Ali Aleyhisselam'ın vurduğu zərbələr olub. Onun sevgisi, onun təbliğatı, tərbiyəsi olub. Kabe'nin ayak üstünde durması Hazreti Ali'nin gücünə, hikmətinə, öyle dersen burada yanlış anlaşılır. Derler ki bunlar Kabe'yi Allah'ın evi ya değil estağfurullah, de. Estağfurullah. Estağfurullah. Ben anlıyorum. Yani şimdi biz izleyici farklı anlayabilir. Tabii ki. Ali Allah'ın Ali deyirik biz. Allah'ın aslanıdır Ali. Peygamberin hizmetçisidir Ali. Öyledir, peygamberin öyledir, gamberidir Ali. Kendisi öyledir diyor, senin kapındaki kediye kurban olayım ya Resulallah. Ben senin kullarından bir kulum ya Resulallah. Yarın birileri kalkıp demesinler ki bunlar Hazreti Ali'yi haşa peygamberin önüne geçiriyorlar. Biz peygamberimiz Efendimiz söylemiş ki İmam Ali'nin Hendek dövüşünde vurduğu bir zərbə gelmiş geçmiş olacak bütün canlıların ibadetinden üstündür. Hamısından üstündür. Onun hele bir zərbəsi hocam. Bir zərbəsi. İndi onun kendi hansı məqamda. Hele Bedri bir tarafa koyduk. Hele o bizleri saymırıq. Biz Kabe'nin her tozunu öperiz, gözümüzün üstüne koyarız. Allah'ın evi orası. Tabi. Ama İmam Ali'ye bir mehsusi, gizlin bir sevda var olduğu için içimizde orada bir çart yer var ki oraya yaklaşırken insanın düşleri biz durar. İnsanın ruhu titrer. Yani biz biliriz Məzlum Ali neler çekip. Kabe'nin uğrunda, Kabe ayak üstünde dursun diye İmam Ali her şeyini kurban verdi. Öz yoldaşını, Peygamberin balasını, öz övladlarını, öz dostlarını, öz sahabelerini, neyi vardısa her şeyini kurban verdi Kabe'nin uğrunda. Öz canını. Öz canını tabi. Öz canını da yolda vermedi mi? Resulü Kibriya'nın yatağına yatınca ne sordu Resulullah'a? Dedi ki sen ve dinim ayakta kalacak mısınız? Biraz sonra kılıçların üzerine ineceğini İmam Ali çok iyi biliyordu. O yatağa yatınca. Bu canı feda etmek değil de neydi? Öyledir. Öyledir hocam. Evet. Şairlerin dilinde dedik. Şiir alalım bir tane daha sizden. Şiirden sonra araya gideceğiz. Sonra sürprizlerimiz var izleyicilerimizle ilgili. Çok değişik bir program olacak. Buyurun bir şiirle devam edelim. Hocam benim bir şiirim var. Şairdir ismi. Buyurun. Yani kalem şairle bir sohbet edip. Bunu ben söylemişim. Büyük bir sevgi izleyici kazanmıştı. İmam Ali ile alakalıdır değil mi? İmam Ali ile alakalıdır. Şairle danışır kalem ki. Buyurun. Şair sen kimden yazdığını bilirsen kimin hakkında ne yazırsan.
Qələm aldım əlimə, bir gecə yağrı təbilə. Əlim altında dirəndi, qələmim gəldi dilə. Elə fəryad eləyib, ah eləyib çıxdı zilə. Söyləmək istəyirəm, xeyli zamandır şair. Əlidən yazmağı bəsdir, dayandır şair. Qələm söylüyor ki, şair, dur. Yetər. Əlidən yazmağı bəsdir, dayandır şair. Nə yazırsam məni götürüb əlvə, ay fərsiz. Elə zənn eyləmişsiz ki, əliyə nökərsiz. Əli ol kəsdi ki, taətdə olub bənzərsiz. O nə sirdi, o nə hikmətdi, nihandır şair. Tək Muhəmmədlə bir Allahə əyandır şair. Əhsən. Peyğəmbərimiz söylədi, ya Əli, sənə bir bən tanıdım, bir Allah tanıdım. Qələm söyləyir, görməyirsənmi yazım qara, üzüm qara gəlib. Ona tərif deməyə hansı qələm kara gəlib. Bir adam ki, göz açıb, Kəbədə rüzgara gəlib, ol kəsin tərifi zənn etmə, asandır şair. Ayə bə, ayə onun vəsfi Qurandır şair. Nə danışırsan? Burayı bir daha alalım, bir daha bu Kəbə bölümünü. Görməyirsən mi yazım qara, üzüm qara gəlib? Ona tərif deməyə hansı qələm kara gəlib? Bir adam ki, göz açıb, Kəbədə rüzgara gəlib, ol kəsin tərifi zənn etmə, asandır şair. Ayə bə, ayə onun vəsfi Qurandır şair. Şair onu Quran tərif eləyib, Allah tərif eləyib. İndi biz də yazırıq hocam. Qur'anı mənlə yazıblar. Nə yazırsan, de görüm. Nə qoşursan, nə daşırsan, nə qızırsan, de görüm. Aşıq olmağımı şeirində yozursan, de görüm. Onun aşıqlərinin qəddi kamandır şair. Allaha and verirəm, vur məni sındır şair. Baş aşağı, ayağım göydə qalıb, tənhayəm. Qələm baş aşağı demişəm. Baş aşağı, ayağım göydə qalıb, tənhayəm. Sən elə bilmə ki, bu halim ilə rüsvayəm. Mən baş əydim əliyə, səcdədəyəm, əlayəm. Səcdə qılmaq əliyə, həqqə nişandır şair. Kim baş əyməzsə ona, əhli ziyandır şair. Söz də verdim yumacam, ağzımı heç qızmayacam. Əli haqqında nəsə kəlmə belə cızmayacam. Tövbə etdim dəfələrlə ki, daha yazmayacam. Yazmadım ki, belə bağrım qara qandır şair. Əlidən yaz, yenə yaz, durma, amandır şair. Elə yaz ki, əlidən, soğulətinə layiq ola. Eşidənlər, oxuyanlar söz ilə tofiq ola. Əliyə aşıq olanlar yenidən aşıq ola. Həmi düşmənlərinin bağrını yandır şair. Əliyə kəm baxanı sözlə utandır şair. Əhsən. İndi bir istəsidir ki, hocam, qələm şəhadət verir. Buyurun. Qələm şəhadət verir ki, Nəcil Kufədə məni əllərinə aldılar, nələr yazdılar. Qələm şairlə danışır. Bunu mənlə danışır qələm. Öz aramızda danışırır. O zaman ki, məni aldı əlinə Kufəlilər. Əli övladı Hüseynə köməyə gəl dedilər. Gəl deyənlər onu səhrada şəhid eylədilər. Şahidəm Kufəlilər əfi ilandır şair. Yazdığı namələrin hamısı yalandır şair. Yazdığı namələrin hamısı yalandır şair.
o iki üzlülərin iç üzünü göstərəcəm. Sən bilirsən mi mənim var necə rütbəm dərəcəm? Mən qiyamət günü məhşərdə şəhadət verəcəm. O günü gözləyirəm, gör bir açandır şair. Kim nahaq yazsa məni, halı yamandır şair. Çox ədalətsiz hökumdarlara şahid duracam. Zalimi tərif edən kəslərə divan quracam. Hər əməl dəftərinin nöqtəsini mən vuracam. Varlığım haqq ilə batildə mizandır şair. Al məni, get əlinin başına dolandır şair. Əhsən, kaləminizə, yüreğinizə sağlıq. Arkadaşlar, araya nə qədər vaxtımız var? Evet, kısa bir reklam aramız olacak. Aradan sonra sohbetimiz sürprizlerle devam edecek efendim. Allahı sev olmaz sənin ömrün hədər ey dil. Allahı sev olmaz sənin ömrün hədər ey dil. Sevdasına düşsən sənə dəyməz zərər ey dil. Sevdasına düşsən sənə dəyməz zərər ey dil. Çəkmiş sınağa sahibi qudrət səni əlbət. Heyhat səni qoyma ala ağuşuna şəhvət. Allaha ümid eylə ki, versin sənə izzət. Cəhd eylə vuruş verməyəsən nəfsi və fürsət. Allaha tərəf get olasan bəxtəvər ey dil. Yoxdan səni xəlq etmədi Allah məgər ey dil. Bir gün əgər insafla düşünsən, deyəcəksən, əhsən məni xəlq eyliyən ol xaliqə əhsən. Yatdım və oyandım deməli ölmüş idin sən. Hər gah bu işin hikmətini dərk edə bilsən, Allahuva gəl şükr eləsən hər səhər ey dil. Eylər əvəzində sənə Allah nəzər ey dil. Eşqlə dolu dəryanı günahınla qurutdun. Bihudə yerə sonra da göz yaşı axıtdın. Sən bəndəsini xəlq eləyəndən uca tutdun. Dünyaya uyub sən fəqət Allahı unutdun. Üsyan elədin xaliqə bəsdir, yetər ey dil. Şeytana olarsan nə qədər sən nökər ey dil. Allah səni xəlq etdi mələkdən belə üstün. Əqlinlə fikirləş tapasan ta yolu düzgün. Döndərmə üz Allahdan ona həmd elə hər gün. Qadirdir o mümkünsüz işi eyliyə mümkün. Quranda dəlil vardı buna, bəs qədər ey dil. Təslim ola Allaha gərəkdir bəşər ey dil. Ya Rəb, sənə vardır ümidi şəhri yarında. Ya Rəb, sənə vardır ümidi şəhri yarında. Qoyma məni biganələrin ixtiyarında. Mən bir nəfərə müştəriyəm eşq bazarında, getdi gözümün nuru onun intizarında, versin o gözəldən mənə kimsə xəbər ey dil, son mənzilə ta eyləməmiş mən səfər ey dil, son mənzilə ta eyləməmiş mən səfər ey dil. Amin inşallah, Allah razı olsun, ağzınıza, dilinizə sağlıq, heç ara vermədən, sizin ey dinim imanım Ali diye bilinen meşhur bir şiiriniz var. Onu dinleyelim Akşin Bey sizden. Bunun ilk ben
o canlı yayınlarda önceler hocam, yani şarkılar falan ve show business şeyler söylerdim. İlk söylediğim dini ilahi bədahətən deyilən şeylerden biri Eydinim İmanım Əli. Çok meşhur oldu Azərbaycanda. Bədahətən de yapacağız şimdi. Özellikle izleyicilerimiz onu beklesinler. İkiniz de bədahətən söyleyebiliyorsunuz. Onun için bədahətən de yapacağız. Buyurun. Kömək eləyərsən de qafiyələrdə. Hocam siz de biz arada bir, tabii, tabii, buyurun. Bir ses verersiniz tabii, inşallah. Buyurun. Ey dinim imanım Ali ya Ali, ey dinim imanım Ali ya Ali, dilim gözüm canım Ali ya Ali, dilim gözüm canım Ali ya Ali. Kâbe'de dünyaya edildin əta, seni bu ismiyle çağırdı Xuda. Söyledi ya Mürteza ya La Feta, ey şirim aslanım Ali ya Ali, ey şirim aslanım Ali ya Ali, ey dinim imanım Ali ya Ali, dilim gözüm canım Ali ya Ali, ey dinim imanım Ali ya Ali, ey dinim imanım Ali ya Ali, dilim gözüm canım Ali ya Ali, dilim gözüm canım Ali ya Ali. Başkaları adını hilafet koyup yer üzünde ne hak adalet koyup, seni mene peygamber emanet koyup, seni bize peygamber emanet koyup, natiqi Kur'anım Ali ya Ali, natiqi Kur'anım Ali ya Ali, ey dinim imanım Ali ya Ali, dilim gözüm canım Ali ya Ali, dilim gözüm canım Ali ya Ali, ey dinim imanım Ali ya Ali. Kıyamette bizlere ata olar, şefaati hamza ata olar, sen istesen senin için feda olar, sen istesen senin için feda olar. Azerbaycanım Ali ya Ali, Türkiye ünvanım Ali ya Ali, ey dinim imanım Ali ya Ali, dilim gözüm canım Ali ya Ali, ey dinim imanım Ali ya Ali, dilim gözüm canım Ali ya Ali. Şükür vardı ağalarımız siz kimi, şükür vardı ağalarımız siz kimi, çoxdu sizin nökəriniz biz kimi, yolunda ölməyən mübariz kimi, yolunda ölməyən mübariz kimi, çoxdu qəhrəmanım Əli ya Əli, çoxdu qəhrəmanım Əli ya Əli, ey dinim imanım Əli ya Əli, dilim gözüm canım Əli ya Əli, ey dinim imanım Əli ya Əli, dilim gözüm canım Əli ya Əli. Mələklərdi ona salam eyleyen, odur senin yolunu davam eyleyen, senin hüccetini tamam eyleyen, olaydı mehmanım Əli ya Əli, olaydı mehmanım Əli ya Əli, ey dinim imanım Əli ya Əli, dilim gözüm canım Əli ya Əli. Her cümə bu qəlbi közləyirəm mən, bir sədamı gələr izləyirəm mən, Mehdinin yolunu gözləyirəm mən, var əhdi peymanım Əli ya Əli, var əhdi peymanım Əli ya Əli, ey dinim imanım Əli ya Əli, dilim gözüm canım Əli ya Əli, dilim gözüm canım Əli ya Əli. Cəfəriyə məhli mübarizəm mən, Cəfəriyə məhli mübarizəm mən, şeiriyatda çağlayan dənizəm mən, səni tərif etməyə acizəm mən, buna çatır imkanım Əli ya Əli, buna çatır imkanım Əli ya Əli, ey dinim imanım Əli ya Əli, dilim gözüm canım Əli ya Əli. Hocam bizə şirin söhbət eylədi, onun kəlamları ləzzət eylədi, Kanal 14 bizi dəvət eylədi, quruldu meydanım Əli ya Əli, quruldu meydanım Əli ya Əli,
Ey dinim imanım Ali ya Ali. Dilim gözüm canım Ali ya Ali. Ya Ali medet. Evet, bugün sedanıza kuvvet, Allah nefesinize kuvvet versin. Bizim yakından bildiğimiz ama Türkiye televizyonlarında henüz yayınlanmayan, YouTube'dan takip ettiğimiz kadarıyla bedaheten söylenen şiirleriniz var sizlerin. İkiniz de bedaheten söyleyebiliyorsunuz. Yani bizde irticalen deniyor, kafiye veriliyor, o kafiye üzerine aynı anda şiir söyleniyor. Konu İmam Ali, bir kafiye siz başlayın, sonra bir kafiye de inşallah ben vereceğim. Devam edelim. Hocam, inşallah. Buyurun inşallah. Devam edelim şeyle. Bediye ile devam edelim. Bedaheten söyleyeyim. Bedaheten. O zaman. Hanginiz yallah, açacaksınız kafiyeyi? Yallah Şehriyar. Biraz zil. Yok sana dünyada beraber Ali, yok sana dünyada beraber Ali. İsmin olup dillere ezber Ali, ismin olup dillere ezber Ali. Yok sana dünyada beraber Ali, yok sana dünyada beraber Ali. İsmin olup dillere ezber Ali, ismin olup dillere ezber Ali. İsmin olup dillere ezber Ali. Eşkün ile men dile geldim yine. Ta ezelden aşık olmuşam sana. Ta ezelden aşık olmuşam sana. Adı zikrelemek şereftir mene. Şah-ı Vila Fatih-i Heyber Ali. Şah-ı Vila Fatih-i Heyber Ali. Yok sana dünyada beraber Ali. Yok sana dünyada beraber Ali. İsmin olup dillere ezber Ali. Yok sana dünyada beraber Ali. Sen axıtmadın ümmetin yaşını, ümmetin axıtmadın göz yaşını. Sen qorudun Kəbənin her daşını, sen qorudun Kəbənin her daşını. Çox vurdun kafirlerin başını. Yox sənə meydanda beraber Ali, yox sənə meydanda beraber Ali. İsmin olup dillere ezber Ali, ismin olup dillere ezber Ali. Can işin sen xətmül ənbiyaya sən, yar olmuşsan Həzrəti Zəhraya sən. Yar olmuşsan Həzrəti Zəhraya sən. Göz açmışsan Kəbədə dünyaya sən. Göz açmışsan Kəbədə dünyaya sən. Yox bu səbəbdən sənə bənzər Ali. Yox bu səbəbdən sənə bənzər Ali. İsmin olub dillərə əzbər Ali. İsmin olub dillərə əzbər Ali. Ürək şirin ləzzət həsrətindədir. Könül də xoş söhbət həsrətindədir. Bir çoxları cənnət həsrətindədir. Sənin həsrətindədir Kövsər Ali. Sənin həsrətindədir Kövsər Ali. Yox sənə dünyada bərabər Ali. İsmin olub dillərə əzbər Ali. İsmin olub dillərə əzbər Ali. Yox sənə dünyada bərabər Ali. İsmin olub dillərə əzbər Haqq əhlidir, haqq sözünü söyleyen. Xar ola bilməz Əli Mövla deyən. Xar ola bilməz Əli Mövla deyən. Sənin imamətvi sübut eyliyən. Sənin imamətvi sübut eyliyən. Xeyli dəlil vardı mötəbər Əli. Xeyli dəlil vardı mötəbər Əli. Yox sənə dünyada bərabər Əli. Yox sənə dünyada bərabər Əli. İsmin olub dillərə əzbər Əli. İsmin olub dillərə əzbər Əli. Xuda əhv eləyər qüsur edəndə. Yaxşı yollar gözümüzü nur edəndə. Biz görərik gözümüzü nur edəndə. İnşallah imam zühur edəndə. İnşallah imam zühur edəndə. Azərlər olar səfərbər Əli, həm türklər olar səfərbər Əli. İsmin olub dillərə əzbər Əli, yox sənə dünyada bərabər Əli.
Yox sənə dünyada bərabər əli. Ə igidlikdə olmayıb sənin tənin, qabağında aciz olub düşmənin, qabağında aciz olub düşmənin. Səhabən olubdu Əbu Zər sənin, səhabən olubdu Əbu Zər sənin. Mən kiməm ki sənə olum nökər əli, mən kiməm olum sənə nökər əli. Yox sənə dünyada bərabər əli, yox sənə dünyada bərabər əli. İsmin olub dillərə əzbər əli, ismin olub dillərə əzbər əli. Cənnətə bəzəydi dodağın tozu, hər yeri açmışdı yanağın tozu. Afitabı açdı yanağın tozu, biz əlbət olmarıq ayağın tozu. Biz əlbət olmarıq ayağın tozu, sağ əlin idi maliki əşdər əli. Sağ əlin idi maliki əşdər əli. Yox sənə dünyada bərabər əli, ismin olub dillərə əzbər əli. İsmin olub dillərə əzbər əli. Acizdir vəsv eyləsin qələm səni, möhtərəm bilib bütün aləm səni, möhtərəm bilib bütün aləm səni. Qədir xumda rəsuli əkrəm səni, təyin edib bizlərə rəhbər əli. Təyin edib bizlərə rəhbər əli. Yox sənə dünyada bərabər əli, yox sənə dünyada bərabər əli. Xocam söyləyəri hələm harasıdır, Peyğəmbərin gözünün ağı qarasıdır, onlar onun ciyərinin parasıdır. İstər Fatimə olsun, istər Əli. İstər Fatimə olsun, istər Əli. Yox sənə dünyada bərabər Əli. İsmin olub dillərə əzbər Əli. Şimdi biz bıraksaq sevgili izleyiciler, bunlar biz deyərik saatlerden, o zaman sabaha kadar böyle bu kafiye ile giderler. Şimdi düşünebilirler ki bunlar bu kafiyeyi hazırlamış gelmiş olabilsin. Bir kafiyede ben vereceğim. Bunlar da bunu ilk defa duyacak şairlerimiz. Çok da galiz olmasın. Biraz asan olsun hocam. Bizi çetine salma. Yok inşallah yok. Hı. Yaparsınız. Can, can, can eli meydanında. Canımız kurban eli meydanında. Canımız kurban eli meydanında. Can, can, can əli meydanında, can, can, can əli meydanında, can sənə qurban əli meydanında, can sənə qurban əli meydanında, can, can, can əli meydanında, can sənə qurban əli meydanında, can sənə qurban əli meydanında. Can, can, can əli meydanında, can sənə qurban əli meydanında. Biz nə yatıb, biz nə də mürgülüyürük, tamaşaçıya şirin arzu diliyirik. Bu günləri mövludunu eləyirik, bu günləri mövludunu eləyirik. Durub yan bayan əli meydanında, durub yan bayan əli meydanında. Can, can, can əli meydanında, can sənə qurban əli meydanında. Allahıma hər an şükür eləyirəm, düşünərək mən təfəkkür eləyirəm. Hocam sizə mən təşəkkür eləyirəm, çalışdın hər an əli meydanında. Çalışdın hər an əli meydanında, can, can, can əli meydanında, can sənə qurban əli meydanında. Biz Allaha əl açmışıq qubardan, biz Allaha əl açmışıq qubardan, həm uzağı meyxanadan, xumardan, hoca kolaydı qafiyələr kənardan, sən söylə dastan əli meydanında, sən söylə dastan əli meydanında. Mənim elə bir yetenek. Can, can, can əli hoca meydanında. Sən də sal günlən. Hoca sən də aləmə sal səssəda, inşallah yardımın olar xuda, inşallah yardımın olar xuda. İstəsələr tapa bilməzlər xəta, yoxdur bir nöqsan əli meydanında, yoxdur bir nöqsan əli meydanında. Can, can, can əli meydanında,
can sənə qurban Əli meydanında. Düşmənlərə hünər də göstərmişik, düşmənlərə hünər də göstərmişik. Biz ora xəbərimizi göndərmişik, yaxınlarda xeyli şəhid vermişik, yaxınlarda xeyli şəhid vermişik. Azərbaycan Əli meydanında. Əhsən. Azərbaycan Əli meydanında, can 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 Əli meydanında, can sənə qurban Əli meydanında, can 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 Əli meydanında. Vay o kəsə kim Allahı unutmuş, günahlarla imanını qurutmuş, şəfaəti kəraməti yaratmış, Xaliqi Sübhan Əli meydanında, Xaliqi Sübhan Əli meydanında. Can, can, can Əli meydanında, can sənə qurban Əli meydanında. Kanal 14-də biz söhbət eləyərik, İstanbulda çox səyahət eləyərik. İnşallah sizi dəvət eləyərik, olarsız mehman Əli meydanında. Olarsız mehman Əli meydanında, can, can, can Əli meydanında. Can sənə qurban Əli meydanında, can sənə qurban Əli meydanında, can, can, can Əli meydanında. Ə şükür olsun düşmüşük bu bayrama, söz deyərəm mən səhərdən axşama, eşqin ilə bugün gəldim ilhama, eşqin ilə elə gəldim ilhama, yazaram dastan Əli meydanında, yazaram dastan Əli meydanında, can, can, can Əli meydanında, can sənə qurban Əli meydanında. Biz əl açıb həmişə xuda söylərik, biz isminə şahı vəfa söylərik, biz isminə əhli vəfa söylərik, hocam ona şiiri xuda söylərik, yox ayrı aslan Əli meydanında, yox ayrı aslan Əli meydanında. Can, can, can Əli meydanında. Ə dünya evi bu ruhuma qəfəsdir, xidmət olan sözüm həm də ki səsdir. Xidmət, ə xidmət olan sözüm həm də səsimdir. Başqa təbib istəmirəm bəsimdir, başqa təbib istəmirəm bəsimdir. Dərdimə dərman Əli meydanında, dərdimə dərman Əli meydanında. Can, can, can Əli meydanında, can sənə qurban Əli meydanında, can sənə qurban Əli meydanında. Akşinin də gəlib yaxşı ilhamı, inşallah xuda verər ənamı, inşallah xuda verər ənamı. Hocamla qurduq gözəl proqramı, özəl gülüstan Əli meydanında. Özəl Gülüstan Əli meydanında, can, can, can Əli meydanında, can sənə qurban Əli meydanında. Can, can, can Əli meydanında, can sənə qurban Əli meydanında, can sənə qurban Əli meydanında. İstəyirsən olanda hal badal de, İstəyirsən olanda hal bahal de, cavab söyləyərəm mənə sual de, ürəkli ol Şəhriyar dalbadal de, azizdir şeytan Əli meydanında, azizdir şeytan Əli meydanında. Can, can, can Əli meydanında. İstəyirəm sözləri dərin deyim, cəhd eləyim, mən bir az şirin deyim, sən iki-iki, mən isə birin deyim, var ər cür imkan Əli meydanında, var ər cür imkan Əli meydanında. Can, can, can Əli meydanında, can sənə qurban Əli meydanında. Sən elə bilmə ki, hələ mürgül yürük, biz sənətimizi belə sərgiləyirik, şəhid analarına səbir diləyirik, hər şəhid anasına səbir diləyirik. Eləyirük elan Əli meydanında, eləyirük elan Əli meydanında, can, can, can Əli meydanında, can sənə qurban Əli meydanında.
Əsas odur, yaxşı niyyət eyləsin, söz deyəndə sözə diqqət eyləsin, şəhidlərə xuda rəhmət eyləsin, davam edir üsyan əli meydanında, davam edir üsyan əli meydanında, can, can, can əli meydanında. Düşmənin taxtı bərbad olmayınca, anaların könülü şad olmayınca, Qarabağımız azad olmayınca, bizim Qarabağ azad olmayınca, biz tökərik qan əli meydanında, biz tökərik qan əli meydanında. Can, can, can əli meydanında. Hocam, etdin bizi imtihan əli meydanında. Estağfurullah, estağfurullah. Siz o imtihanı çoxdan vermişsiniz bizim nə həddimizə. Bir şeyir də siz söyləsəniz. Belə bən də bir şeylər qaraladım. Ali dostu əl uzatmaz harama, Ali zikri şifa oldu yarama. Qafil olub başqa yerdə arama, var ilim irfan əli meydanında. Əhsən hocam, əhsən. Əli ilə Fatıma Resulun canı, Kərbələdə axdı Mevlanın kanı. Tilavət eyləyər o gün Qur'anı, Əbu Zər Səlman Ali meydanında. Sağ ol, evet, maşallah. Ağzınıza, maşallah. Yüreğinizə sağlık. Programın sonuna doğru yaklaştık. Siz hocam izin verseniz biz gelmişimizin bir... Ben onu soracaktım zaten. Yüreğimiz lazım. Evet, siz ülkemize bir klip çekme niyetiyle geldiniz. İmam Zaman Ağa ile ilgili şiirinize klip çekeceksiniz. İnşallah. İnşallah İstanbul'da. Ondan biraz bir iki kuble sohbet edelim. Özellikle hocam ben bu klipin... Yəni, hər bir şeyin başlanğıcı olar, bir sevdası olar. Peyğəmbər Əfəndimiz söyləmiş ki, İstanbul mutlaka fəth ediləcək. Orayı fəth edən nə gözəl komutan. Bu, İmam Zaman Əleyhisselamın fəthindən Peyğəmbərimiz inşallah ki, söyləyib. Və söyləyirlər ki, Türkiyəyə, İstanbula İmam Zaman Əleyhisselamın qoşunu, ordusu dənizin üzərindən gələr. Dənizin üzərindən daxillər inşallah və Türkiyə imamı o cür təslim olar, gözəl qarşılar, sevərlər Peyğəmbər balasını, bağırlarına basarlar, beyyət edərlər. Və bizim bu Türkiyədəki çox yerlər var klip çəkməyə, məhz Türkiyə ona görə biz səfər etdik, burada klip çəkdik ki, Türkiyə Allahın nəzərində olan bir yerdir, bir məkandır. Peyğəmbərimiz Əfəndimiz için də, Əhl-i Beyt için də, son imamımız için də bura çox özəl bir yerdir. Biz de o sebepten bura üz tuttuk. Bir sözde ben söyleyeyim. İmam Zaman Ağa'nın dedesinin, yani annesi Nergis Hatun'un şehridir. Dedesi de burada meftundur. Yuşa İmam tepesinde. Zaman şehridir bura. Evet, Yuşa Tepesi'nde meftundur. İnşallah İmam Zaman Ağa klibinizle ilgili oradan da görüntü alırsınız. İnşallah. İmam Zaman Ağa'nın dedesidir. İnşallah Yuşa. Mutlaka. Onu da Azerbaycanlı dostlarımıza da söyleyelim. Bin yılların baharıdır ismi. Evet. Geldiklerinde baharı. Yuşa Tepesi'nde onu da ziyaret etsinler. İnşallah. Klip henüz çıkmadı, yayınlanmadı. İnşallah. Biz bu programı İmam Zaman Ağa ile bitirmek, İmam Zaman Ağa ile ilgili bir şiirle bitirmek istiyoruz. Bir 3-5 dakikamız kaldı, onu da İmam Zaman Ağa ile ilgili... Klibin şiirini mi okursunuz, başka şiir mi okursunuz? Bir o yani özel kalsın inşallah, inşallah. Onu klipten İnşallah onun da klibi hocam. Çıkar çıkmaz inşallah Kanal 14'e de ulaştırırsınız. Biz de seve seve bir şekilde yayınlarız. İnşallah. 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 Şehriyar senin de var inşallah İmam Zaman Ağa ile ilgili. Sen de hazırla. Bismillah. Haram hükmündəkilər oldu halal ya məhdi. Bu haram zavdələrə vermə macal ya məhdi. Ağa göstər üzüvi, ağa göstər üzüvi, yaşlıdır məhkum gözlər. Baxa bir dəfə bu kör gözlərə məzlum gözlər. Baxa bir dəfə bu kör gözlərə məsum gözlər, qana dönmüş daha bir çarə bu məzlum gözlər, nə qədər eyliyə təsvir, xəyal, ya məhdi.
Haram hükmündəkilər oldu halal ya Məhdi, bu haramızı avdələrə vermə macal ya Məhdi. Yenə də qavrə bulutlar günü gizlətmədədir. Hicri ateş gecələr qəlbimi inlətmədədir. Xəlqi aləm o səbəbdəndir ki, bənzətmədədir. Mənim məcnun səni Leylaya misal, ya Məhdi. Mənim məcnun səni Leylaya misal, ya Məhdi. Dəfni oldu gecə gizlində nənən Zəhranın. Ordasan hər cümə qəbrində nənən Zəhranın. Ağlayan baxdı ki, üstündə nənən Zəhranın. Nə olar? Bizləri də yadıva sal, ya Məhdi. Əhsən. Nə olar? Bizləri də yadıva sal, onu bir daha alalım. Onu bir daha alalım. Tamam. Aktayı. Dəfni oldu gecə gizlində nənən Zəhranın. Ordasan hər cümə qəbrində nənən Zəhranın. Ağlayan vaxtı ki üstündə nənən Zəhranın. Nə olar? Bizləri də yadıva sal, ya Məhdi. Əhsən. Zülfüqari çək ağa, fitnə fəsad kollarına. Zülfüqari çək ağa, fitnə fəsad kollarına. Səni biz and veririk kərb-ü bəla yollarına. Həzrət Əbbasın o nakam kəsilən qollarına. Gəl Hüseyn bayrağını Kəbəyə çal, ya Məhdi. Dədələrvin, babalarvın qanını al, ya Məhdi. Haram hökmündəkilər oldu halal ya Məhdi, bu haram zavdələrə vermə macal ya Məhdi. Yaşadım, hey səni görmək həvəsində gələsən. Yaşadım, hey səni görmək həvəsində gələsən. Bülbülü qoymayasan tək qəfəsində gələsən. Akşinin arzusudur son nəfəsində gələsən. Çəkəsən başının üstündə sığal, ya, ya, ya Məhdi. Çəkəsən başının üstündə sığal, ya Məhdi. İmam Məhdi yardımcınız olsun inşallah. İnşallah. Çox gözəl bir şiir. Olsun. Şəhriyar səndən də İmam Zaman ailə ilgili bir şiir. Şeir. Dədəsinin vilayətində. İmam Zamandan deyil, evet. İmam Hüseyindən deyil. Elə inşallah. Mi? İmam, olsun. Allaha olan eşq elə bir duyğudur ölməz. Hər kəs onu dərk eyləməz, hiss eyləyə bilməz. Bu sevgini idrak edən ancaq biri vardır. Allah ona yardır, o da Allahına yardır. Qorxutmaz əmən şəxsi nə həsrət, nə də hicran. Bir halda ki cananına vermiş canı qurban. Yoxdur elə bir, yoxdur elə bir eşq həmən ol, eşqə müvafiq. Aşıq dediyin kimsə budur, əhdinə sadiq. Eşqin yoluna salmış həmən kəs elə bir iz, sözlər onu vəsv etməyə aciz, qələm aciz. Sözlər onu vəsv etməyə aciz, qələm aciz. Əlbəttə bu sevda nə xəyaldır, nə yalandır. Aşıq yaranan kimsədir, məşuq yaradandır. Bu şəxs Hüseyindir və bu sevda ona aid. Haqsızlığa göz yummaz o aşıq, o mücahid. Etmirdi nə təklik, nə susuzluq onu məyus. Bir çoxları dərk etmədi bu eşqi, çox əfsus. Canlandır əmən səhnəni bir göz qabağında. Varmı ona bənzər belə eşqin sınağında? Varmı belə bir, varmı belə aşıq, belə bir sahib-i hikmət? Eşq əhlinə ibrət, Rəsulallahdan əmanət. Məcnun nə də Fərhad ola bilməz bizə ibrət. İnsan tərəfindən yazılıb bu hekayət. Eylə Kərbəlaya nəzər, gör nədir sevmək. Eylə Kərbəlaya nəzər, gör nədir sevmək. Aşıq çox olub dəhridə, yoxdur Hüseyin tək. Zülmün sonudur, zülmün sonudur Kərb-ü bəlada kəsilən baş. Hər aşura gəldikdə gözümdən süzülür yaş.
Bu dərd elə bir dərddir ki, çox qəlbləri dağlar. Göylər geyinər qara libas, yerdə qan ağlar. Göylər geyinər qara libas, yerdə qan ağlar. Evet, vallahi başta da, sonda da planlayarak yapmadık. Kərbəla yüreğimizdə, kalbimizdə öyle bir yer etmiş ki, şimdi dikkat ettim, İmam Hüseyin şiiriyle başladık, İmam Hüseyin şiiriyle de bitiriyoruz. Hı. Onun için buyurmuşlar, her gün Aşura, her yer Kərbəla. Evet. Bizim bayramımızda da Kərbəla olmasa olmuyor. Olsun dedesi de, babası da, annesi de, evlatları da razı olur ki, İmam Hüseyin Aleyhisselam onların doğum gününde, onların şehadet gününde anılsın. Öyle değil mi? İmam Cafer Sadık meclisler tertip etmez miydi? İmam Muhammed Bakır meclisler tertip etmez miydi? Dedelerine gözyaşı dökmek için. Biz yine gözyaşına ara verelim. Bayramınız tekrar mübarek olsun. İmam Ali'nin dünyaya geldiği gündür. Herkesi, Ali severleri, genelde ümmeti Muhammed'i tekrar tebrik ediyoruz. Herkese göz aydınlığı veriyoruz. Özellikle Can Azerbaycan'a, konuklarımız Azerbaycanlı. Azerbaycan'da da kanalımızın çok izlendiğini evet, biliyoruz. Evet. Azerbaycan'a, Azerbaycan'daki özel dostlarım var benim onlara. Ve bütün Azerbaycanlılara buradan selamlarımızı gönderiyoruz. Son sözleriniz buyurun. Ben önce tebrik ediyorum İmam Ali'nin Mövlud günü münasibətiyle bütün Azerbaycan xalqımızı biz çətin günlər keçirdik indi. İnşallah ki İmam Ali hörmətinə, İmam Ali övladı hörmətinə Allah bizim balalarımızı, qardaşlarımızı, anabacılarımızı düşmən yağı fitnəsindən, hiləsindən qorusun. Amin. Allahın köməkliyindən biz belə proqramları Qarabağımızda, Qarabağımızdakı olan torpaqlarımızda İnşallah. Keçirdək eləyə inşallah, inşallah Ali mövludlarını. İnşallah. Şehriyar, senin şahsında Moskova'yı da selamlayalım. Oradaki dostları, yani Rusya'nın hangi şehrinde izleniyorsak, Ukrayna'da izlendiğimizi, çok izlendiğimizi Moskova'da, biliyoruz. Moskova'da, Sankt Petersburg şehrinde evet, çok oralarda izlenim. Çok izlendiğimizi, oradaki dostlara da selam gönderelim. Senin şahsında, oradaki dostlara da gidince bizim selamlarımızı çattır. Sen neler söyleyeceksin son olarak? Bir iki cümle, kapatacağım programı inşallah. Ben de bir daha salamlamak istedim bütün Əhl-i-Beyt aşıqlarını, dostlarımızı. Bir dostum da var, o da Əhl-i-Beyt şairi inşallah. O da bir qismət olsa qonağınız olar. İnşallah. Fariz Fəryad qardaşımız. İnşallah, duyursun, gəlsinlər. Onu da salamlayıram. Bütün müsəlmanlara, müsəlman torpaqlarına Allah əmin-amanlıq versin. Bir daha bayramınız mübarək olsun. Aziz izleyiciler, Allah razı olsun. Bu açık davettir. Önümüzde 3 Şaban İmam Hüseyin Aleyhisselam'ın doğumu, Hazreti Ebu'l-Fez'in doğumu, 4 Şaban İmam Zeynul Abidin'in doğumu ve 15 Şaban Nime-i Şaban diye bilinen İmam Mehdi Aleyhisselam'ın doğumu. Buradan davet ediyoruz Azerbaycanlı şairler. Buyursunlar, gelsinler programımızda. Konuk olsunlar, kapımız herkese. Ülkemizin veya dünyanın dört bir yanından şairlere açıktır. Gelip programımıza konuk olabilirler diyoruz. Biz de teşekkür ediyoruz. Tüm Kanal 14 ekip arkadaşlarına, zahmet çekenlere, buranın rehberlerine, özellikle size, Hüseyin kardeşimize, o bizim çok kulluğumuza durup zahmetimizi çekip, ümumiyyətlə burada her gördüğümüz insanların karşısında baş əyirik ki, bu cür Əhl-i Beytin isminlə, ismini de 14 deyerek koyup, belə Əhl-i Beyti təbliğ edirsiniz. Mən sizə bütün Əhl-i Beyt sevərlərin adından təşəkkür edirəm. Evet. Hocam, Allah sizin bu kanalınızı daim eləsin, uğurlarınızı çox eləsin, bol eləsin, uca eləsin. Amin inşallah. Tekrar Azərbaycanı selamlıyoruz və bir başka programda görüşünceye, buluşuncaya kadar hepinizi Allah'a emanet ediyoruz. Vəssalamu aleykum.